Salam xanım. Salam. Bu işıq idarəsidir. Bəli. Bu Bakı şəhərinin Ardaran qəsəbəsinin işıqlarını sönüb. Nə vaxt sönəndi? Bir 2 saat olur. Abonent kodunu deyə bilərsiniz? Abonent kodunu bilməmi, başvurdanım. Hörmətli abonent, şəbəkə məlumat ötürmüşük, yəni narahat olmayın. Nə qədər yana, mən hamamda qalmışam, başımışam pulunu, gidrofon zat işləmir, başvurdanım, biraz tez yandırın da. Biz məlumat ötürdük artıq. Ve sonrası bir daha yandırın başımı yakalayayım. Məlumat ötürdü hürmet taban. Narahat olmayın. Yaxşı, çok sağ olun, gözlüyorum. Sağ olun.